Salam dostlar, salam əziz kanal nəsibli izləyiciləri. Biz hazırda Ağcabədi rayon ərazisindəyik. Ermənistan silahlı qüvvələri Ağcabədi rayon ərazisini yenidən atəşə tutub. Bugün səhər saatlarında düşmənin atdığı raket rayonun İmamqulu Bəyli kənd ərazisindəki qəbirstanlığa düşüb. Nəticədə bir neçə qəbir daşı dağılıb. Bu düşmən tərəfindən növbəti vandalizmdir, növbəti vəhşilikdir. Düşmən döyüş meydanında Azərbaycan ordusundan qorxaraq dinc insanları növbəti dəfə hədəf alıb və kənd ərazisinə top mərmiləri, raket mərmiləri atır. Həmçinin də düşmən qəbirstanlığı hədəf alıb, burada olan qəbirdaşlarını dağıtmağa çalışır. Bu isə növbəti dəfə düşmənin növbəti vandalizmidir, növbəti vəhşiliyidir. Thank you.